Gəbəraoğlu Baş Gömrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat şöbəsinə daxil olan məlumat əsasında küllü miqdarda pirotexniki vasitənin qanunsuz yolla ölkəarası gətirilməsinin qarşısı alınıb. Belə ki, idarənin Qırmızı Körpü Gömrük postunda Gürcüstandan ölkəmizə şabarat yükü gətirən Azərbaycan Respublikası vətəndaşı ilə idarə etdiyi Yük maşını saxlanılıb və sürücü şifahi sorğu sual edilib. Sorğu-sual zamanı sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və bəyan edilməyən hər hansı predmetin olmadığını bildirib. Gömrük паxı zamanı nəqliyyat vasitəsinin yük yerində olan şabalıt yükünün içərisində müxtəlif markalı pirotexniki vasitələr, 264228 ədəd petarda və 4281 ədəd fişəng aşırlandı. Faktla bağlı araşdırma aparılır.